Наш брат очень активно работает со всеми странами, вовлеченными в этот конфликт. Делают все для того, чтобы защитить мирное население. В нашем основном пункте базирования уже свыше 2000 гражданских лиц, из них более 1000 детей. Но мы очень тесно контактируем со всеми сторонами Афганистана, с властями на Ереване, приступим к Тюрте. И надеюсь, мы сможем добиться деэскалации и перевода решение этой проблемы не раздавшись. Karakterli antiterror tedbirlerine dayandırılması barədə razılıq əldə edilmişdir. Azərbaycan Respublikasının Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələri, qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur, döyüş mövqələrindən və hərbi postlardan çıxır və tam şəkildə tərk silah olunurlar. Ermənistan silahlı qüvvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk edir, qeyri-qanuni erməni silahlı dəstələri buraxılır. İkinci bənd. Paralel şəkildə bütün silah, sursat və ağır texnika təhvil verilir. Üçüncü bənd. Yuxarıda qeyd olunan proseslərin Rusiya sülhməramlı kontingenti ilə əlaqələndirilmiş şəkildə həyata keçirilməsi təmin edilir.